Bu kadın şampu reklamı için kamera karşısına kesmişdi. Rejissor ondan hamamda duş alan evdar bir hanımı canlandırmağını istəyirdi. Çekiliş dəfələrlə təkrarlandı, ama istənilən nəticəni vermədi. Qadının artıq soyuq duşdan dərisi qırışmağa başlamışdı. Rejissor qadından son bir dəfə kamera karşısına keçib, özünü aktrisa yox, iki uşaq anası evdar qadın kimi hiss etməyini istədi. Və qadın duşun altında özünü bu cür hiss edərək nəhayət ki roluna girə bildi. Elə bu anda reklam olunan şampun parıldamağa başladı. Qadın gözünü açdıqda isə studiyada yox, tanımadığı bir evde olduğunu gördü. O balaca bir hamamdaydı, etrafta dağınıq eşyalar var ve kapının üzerinden halatlar asılıb. Qadın yaxınlaşıb halatı qoxladı. Qəribədir ki, halatdan öz qoxusu gəlirdi. Qadın halatı geyinib hamamdan çıxdıqda isə evin içində iki uşağın qaçışdığını gördü. Qonaq otağında isə divanın üzərində uzanıb telefonla oynayan bir adam var idi. Adam qadını görüb ona hayatım deyə səsləndi ve qadından duşdan niyə bu qədər geç çıxdığını soruşdu.